Layihədə Twin Space-də materiallar bölməsinə video necə yükləmək olar? Hər hansı bir layihənin Twin Space-indəyik, orada materiallar bölməsinə klik edirik və video yükləmək istədiyimiz üçün video hissəsinə klik edirik. Bu zaman bütün iştirakçıların videoları çıxır və biz ümumi hissəyə yükləmək istəmirik. Bunu ayrıca bir papka və özümüzün adı, ölkəmizin adı olan papkaya yükləmək vacibdir. Çünki qiymətləndirmə zamanı, eləcə də sizin özünüz öz videonuzu axtararkən çətinlik çəkəcəksiniz. Burada onlarla video olduğu üçün onların arasından öz videonuzu tapmaq çətin olacaq. Onun üçün, demək, özünüzün faylını yaradırsınız, create folder edirsiniz. Ad və soyadınızı və ölkənizin adını, eləcə də məktəbinizin adını bura əlavə edə bilərsiniz. Submit-ə klik edirsiniz və öz demək papkanızı yaradırsınız. Papkanız yarandıqdan sonra o boşdur, görürsünüz. Onun üzərinə klik edirsiniz və bu zaman boş bir fayl açılır. Çünki biz bura heç bir video yükləməmişik. Add video edirik, yəni videonu əlavə edirik. Bu zaman belə bir səhifə açılır. Xəbərdar etmək istərdim ki, Twin Space-də yalnız Dailymotion, Vimeo və YouTube kanallarına yüklənmiş videoların linkləri tələb olunur bura yükləmək. Siz yalnız bu demək kanallardan linki götürərək bura əlavə edə bilərsiniz. Öz kompüterinizdən birbaşa hər hansı bir videonu yükləmək mümkün olmayacaq. Əgər sizin belə bir videonuz var ki, çəkmişsiniz, uşaqlarınızın, şagirdlərinizin hər hansı bir fəaliyyətini çəkmişsiniz, onu mütləq YouTube, Dailymotion ya da Vimeo-ya yükləməlisiniz. Oradan linki götürərək bura qoymalısınız. Mən indi linki qoymaq üçün YouTube kanalına gedirəm və sizə göstərirəm ki, necə onu götürəcəksiniz. Tutaq ki, YouTube kanalına gedirsiniz, axtarış edirsiniz Azərbaycan, Bakı və s. Yəni, öz şəhərinizlə bağlı olan hər hansı bir videonu burada axtarış edirsiniz. Açılan videoda aşağı hissədə share bölməsi var, paylaş bölməsi. Həmin paylaş bölməsində sizin üçün burada linki çıxacaq həmin videonun. Ona kopya edirsiniz. Və yenidən Twin Space materiallar bölməsinə qayıdırsınız və onu bura yükləyirsiniz, qoyursunuz həmin linki və submit edirsiniz. Bu zaman həmin demək videonuz avtomatik olaraq bura düşəcək və sizin videonuz burada alınacaq. Əgər həmin videonu dəyişmək istəyirsiniz, üzərinə edit düyməsinə basa bilərsiniz. Eyni zamanda həmin papkanızı da ləğv edə bilərsiniz. Burada demək buna klik edərək ləğv edə bilərsiniz papkanızı, sonradan yarada bilərsiniz və ya adını da dəyişiklik etmək istəyirsinizsə, bu redaktə düyməsinə basırsınız və dəyişiklik edirsiniz. Misal üçün, mən birini də göstərirəm. Onun üzərinə klik edəndə burada dəyişiklik edib nəyisə yaza bilərsiniz. Bu qədər. Təşəkkür edirəm.